Salam değerli izleyicilerim. Bugün size Yeni Yasamal'da Əsəd Əhmədov küçəsində 110 kvadrat metre olan bu gözəl obyekti sizə təqdim edirəm. Əzizlerim, obyektimizin sənəti kupçadır, təyinatı da qeyri yaşayışdır. Yəni bilirsiniz ki, yəni çox yerlərdə sənəti düzgün çətin tapılır obyekt. Çox gözəl obyekt əzizlerim. Hər kimin imkanı varsa biznesmen. Əzizlərim, pul biraz olanlar, buyurun, buranı nə ürəyiniz istəyir, iş yer eləyin. Yəni, işə ehtiyacı olanlar da gəlsin burada işləsinlər. Əzizlərim, obyektimizin qiymətində çox gözəl qiymətdir. 185 min manatdır. Ancaq, yəni, əlim yanında təcili satılır deyə, real alıcı üçün qiymətdə ev yiyəsi tərəfindən indirim olacaq. Yəni, razılaşma ev yiyəsi tərəfindəndir. Hər kim alsa, əzizlərim, Allah xeyrini versin.